Yaşı 50-dən və 65-dən yuxarı vətəndaşların vaksinasiya prosesi Sumqayıtda uğurla davam etdirilir. Sakinlər böyük ruh yüksəkliklə peyvənd olunur. Tibb işçilərinə isə ikinci doza vurulur. Bu vaksin vurdurma çox yaxşı şeydir. Heç mən özümə vurdurmuşam, heç bir qorxulu, heç nə hiss eləmirəm. Hər şey qaydasındadır. Hamı gəlib vaksin vurdursun, qorxulu heç nə yoxdur. Əksinə, bu sağlamlığa çox möhkəm xeyri var. Bildirək ki, peyvəndin birinci dozası vurulduqdan 28 gün sonra ikinci dozanın vurulması üçün təkrar qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Hamı gəlib vaksin olunmalıdır. Ona görə bu xəstəlik özünüz bilir ki, bütün dünyanı alıbdır. Bundan yayınmaq üçün, buna qələbə çalmaq üçün lazımdır ki, hamı bir dəfə hər kimi gəlsin, vaksin olunsun. Hamını vaksinləşməyə çağırıram gəlsinlər, hamı keçməlidir. Bunun hamıya lazımdır ki, xəstəlikdən yayınsın. Bu hamı üçündür. Çünki ətrafdaşlar ki, evdəkilərin hamısını qorumaq üçün vacibdir, vacibdən də vacibdir. Onu da vurğulayaq ki, peyvənd üçün Sumqayıtda 8 tibb müəssisəsində 44 məntəqə yaradılıb. Hər kəsi dəvət edirəm ki, gəlsin vaksinasiyasını vurdursun. Vaksinasiya prosesi uğurla gedir. İndiyə qədər bizim 3 salif ayıqınqada 3000-dən çox vaksinasiya peyvəndləmə əməliyyatı həyata keçirmişik. Sumqayıt üzrə 20000-dən çox əhali vaksinasiya olunub. Əhalinin vaksinasiya gəlişi normaldır. Bu, deməli, bizim istifadə etdiyimiz vaksin ən təhlükəsiz və effektli vaksindir. Sinovac vaksinindən, Coronavac vaksinindən istifadə edirik. Hal-hazırda 50 yaşından yuxarı əhali arasında vaksinasiya gedir. 50 yaşından yuxarı əhali hamı vaksinasiya gəlməsi məsləhətdir. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.